Əziz izləyicilərim, növbəti gözəl lüks bir mənzil göstərəcəm sizə. Xətayda idealın binası 14 bloklu deyirlər, kırmızı binalar metronun yanında. Biz buradayıq, deməli 17 mərtəbəli binanın, 19 mərtəbəli binanın 14-cü mərtəbəsindəyik. 3 otaq 137 kvadrat super təmirli bir mənzildəyik. Mən sizə mənzili göstərdim. Yavaş-yavaş gəlin, girin daxil, öz eviniz kimi girin mənzilə. Belə bir gözəl şıxaf görəcəksiniz. Deməli, hamısını soruşdum evin yəsindən. Nəyi neçə alıb? Bu dəfə sələ göstərəcəm. 5000 manat şıxafı yığılmağına verir təzələrdən. Hiç istifadə edə bilmirlər. Təb təzələdir. Baxın buna. İstif oldu. Yer. Aboylar zambayt dağılınır. Yuxarısı hissəsi, yəni tavan hissəsinə baxın. Adi dedi ki, qardaş, bax, bu listdur, var bunun 200 manatlığı, var 400 manatlığı, var 600 manatlığı. Mən ən yaxşısını almışam, evimi alan müştəriyə də onu göstərəcəm. Adi bu balaca şeylər yoxdur, bunların da 2-3 türü var. Mən yaxşısını almışam, yəni saralmır, qaralmır mənə vaxtdan geçəndən sonra. Koridorla tanış olduğum böyük bir dəhlizdir, xollu, istilik sistemi kombidir, radiyatorlar buradadır. Qapıdan girdim, belə bir dənə xol görəcəksiniz. Bu xolun sağ tərəfində qəşəng bir zal var. Gəlin keçək. Ardasa hesabladı mənim yanımda. Dedi ki, bir kvadratına 530 manata yaxın remontu pulamayacağım. Yəni belə deyim, qrup qavalıya 500 manata təmirli kvadratı. Yer parakətdir. Yuxarıda ne edeyim kardeş, onu da istedim. Deməli, altifon elətdirmeyeyim. Altifon olanda düşür axı məsafı aşağı, düzdür. Malyara yaxşı pul verib, astar üzdük və beton özünü ağardıblar. Ona görə evin hündürlüyü məhzləşəmdir. Burada sizdədir televizyonun yeri. Avoylar dediğim kimi zambayt dəndir, yerdə parakətdir. Baxın, tanış olun. Pərdələrin firması yadımdan çıxdı və dedi ki, pərdələri aboyla tutuşdurana qədər nə qədər əziyyət çəkmişəm ki, bu pərdə bu aboyla tamamlansın, olsun kompozisiya. Baxışı göstərdim sizə. Aç pəncərə. Bu da mərmərdir, qara plastik şişə. Buyurun, baxın Xətayiyə. Xocalı parkı, Xətayi metrosu, sağda Xətayi icra hakimiyyəti. İnsanı qarışdırdım. Axır ki, bilirsiniz, Xocalı parkın o tərəfində icra hakimiyyətidir. İnfrastrukturu yaxşıdır. Ümumiyyətcə, yəni idealın bu 14 blokusu yaxşıdır. Niyə yaxşıdır? O size deyim. Kupça var, kupça verilir. Alqa satıqda birbaşa gecik asan kriminətdə qaz da var. Keçək o bir sot ağa. Növbəti otaqlara baxa. Mətbəx. Tanış olun mətbəxlə, mətbəx mebeli yığılıb, burada istif oldu. Dural, bu mətbəxi kişilərdir, sevəri. Burada maraqlısı bilirsiniz nədir? Burada bir də maraqlı bir məsələ var. Mətbəxdə də sizin evi yığdırıb. Dizaynlər fikir verir, adı mətbəxdə və dəmir zarqlarına sallanıq televizyon, məsəl üçün, yuxarı bax. Burada sizin evi üçün oturursan, baxırsan, burada bir dənə divan, kristo, belə əyləşirsən. Televizyonuna baxır. Burada belə bir şıqaf yığılır. Yəni, bunlar qiyməti zar deməm də. Dəyərli yox. Bu şıqaf da var, buna baxardır. Burada da bir dənə qəşək Mərdəkan Bağerinin şəklini oxşuyur. Bir dənə stolun yanında dur. Şir verin. Canik, mani. Baxın belə. Orada şıqaf yığılır. Onu mütlə göstərdim. Ürəyim partilə onu görürəm, gözəlməsəm. Bax, belə bir şıqafdır. Baxsan, mahiyyəti zaba olmayan bir şey ləhsində, amma zövq başqa şeydir, yəni bunda əhqabı şıqafına oxşuyurlar, amma elə bir dənə tamamlayırlar ki, süperdir, maraqlı bir şeydir, qabları zarı qoydu nələdir. İnsan zövqü başqa şeydir. Burada da qaz var, sobaları qoyurlar, amma xaldeni qoymayıb, onu özünüz gətirərsiniz. Belə bir fikir verin, bu. Bunun adı yadından çıxdı. Dəsə, bunun maraqlı bir adı var idi.
Ay Allah, bunun adı neydi? Kafeli, ama adı var. Yani bunun da geçen bir adı var. Olsun baxımından. Balkonu var, yani eyni balkonu göstermiyorum size. Bu mazarkada, o başkadır. Ben de size bir şey, aklıma bir şey gelmişsin, şimdi aklıma gelmedi. Balkon eynidir. Siz çarşı bir defa bakın balkona. Bir hafta dediğim kimi, Xocalı Parkı, metro, Xətai. Burada da şıkaf, kombi, şıkaf kombi koyuyorlar, kasay ağacı var. Açaç bir tane kombi var. Var, kombisi var, kombisi ağacı. Burada işlemliyor. Kollektorun yeri oradır, kışkasını görürsünüz. Geçelim indi yatak otağı, hamam otağına bakaq. Koridorda ikinci bir şkaf da yığdırır sahibi. Bir dənə baxın. Dolap çox maraqlıdır. Bu da təzədir. Amma qiymətini bilmirəm, soruşmadım yəni. Burada ümumi hamam otağı var. Onu göstərim sizə. Ağ baxdır, təmin ediblər. Burada jacuzzi qoyublar. 2-2 motorludur. Yani Zavasco 2 motorlu, dizel zattı. Gəlib göstərdim sizə. Burada şahtarı bağlayırlar. Kafeyini görsənməsin. Hamısı tədədir burada. Unutmazda telefon nömrəsi alır. Sapan nömrəsini qoyur. Hoşunuz gəlirsə bir yana da alır. İki yataq otağı. Uşaq otağı, uşaq otağıdır. Buna avoylarına, hareketinə baxın. Pərdələrə baxın. Tamamlayıb, arasa uyğun gəlir pərdəyilə avoy. Yəni bir 80% tamamlama var. Baxışı göstərəcəm sizə. Məhləyə baxır. İdealın düz məhləsinə. Bilirsiniz də bu məhlə maraqlı məhlədir. Stadion, ticarət obyektləri. Çox maraqlı bir məhlədir bu. Həm də böyük məhlədir. Akşamlar çıkıp şu anda gezebilirsen rahat. Geçiyor musun falan? Bu da böyük yatağı otağıdır. Bu yatağı otağında da böyle bir sedent yeri var. Balkon var, balkonumuz açarı yoxdur, açıb göstərə bilməyəcəm sizə, amma aralıya belə baxın. Abonelara da fikir verin, tavanına baxın, görün bəyənirsinizmi? Amma açıldı. Ha, açıldı. So. Maraqlı məhələdir, yaşamaq olar burada. Çünkü genişliği var da, bir genişliği var, sıkılığı yoktu. Yeraltı garajı da var. Bu yatağı otağında hamamı var, onu da göstereyim size. Bir gözünüz bakın, burada jacuzzi değil, bu duş kabinadır. Geldi sona doğru, değerli izleyicilerim. Kupçası var, gazı var, gördünüz, tanış olduz. Qiymete gerek esas mesela. 265 bin manatdır qiymeti. Real müştəriyle razılaşma olacaq. Buyurun, baxın, seçin, karar verin. Nömrəm var, əlaqə saxlayın. Allah xeyrinizi versin, sağ olun.